Petrovic'e karşı. Artık ümumi hesabda qələbə təmin edilib və burada sözsüz ki indi iki yüksək səviyyəli idmançının görüşü çox maraqlıdır. Miodrag Petković, Serbiyalı idmançı, 40 yaşı var. İyun ayının birində anadolu, hal-hazırda Belqradda yaşayır. Həm boksla məşğul olub, həm də Miodrag Petković kickboksla məşğul olub. Serbiya çempionudur. Brazilya'da keçirilən Jungle Fight turnirində iştirak edən nadir Avropalı idmançılardan biridir. Jungle Fight'da Amerika Birleşmiş Ştatlarında çıxış edib. Bundan əlavə qeyd edim ki, o peşəkar boks kariyerası da var. 29 döyüşdə qələbə qazanıb və bu qələbələrin 14-ü nokautlu olub. 11 döyüşdə isə məğlub olub. Ümumilikdə 40 döyüş, bu onun 41-ci qarşılaşmasıdır və məşqçisi Milan Palugadır. İz komandı Azərbaycana from Azərbaycan team Aleksandr Yemelyanenko hazır keçilərə təqdim edildi. Qeyd edim ki, cəmi 3 döyüşdə məğlub olub Aleksandr Yemelyanenko. Və bu 3 döyüşdə məğlubiyyət çox yüksək səviyyəli döyüşçülərlə qarşılaşmalarda olub. Bundan əlavə qeyd edim ki, bu ilk məğlubiyyət, hətta mən qeyd edərdim ki, onun təcrübəsiz vaxtlarına təsadüf edir. Mirka Krakop Filipovic onunla qarşılaşmada məğlub olub. Bundan sonra Josh Barnett və sonra Fabrizio Verdum. Özünün bildirdiyinə görə, Josh Barnett-ə sonradan döyüşməyi təklif edib, lakin Josh Barnett bu təklifi qəbul etməyib. Bundan əlavə, qeyd edək ki, həmin döyüşdə Josh Barnett-in də burnunu sındırmışdı Aleksandr Yemelyanenko. Fabrizio Verdum-la ümumiyyətlə döyüş onun planında deyildi, lakin təklif gəldiyinə görə dərhal həmin döyüşə razı oldu və məhz də məğlubiyyətini bununla izah edir. Mirko Krakop Filipovic isə bildiyimiz kimi çox güclü bir idmançıdır, kickboksinglə kickboksingi çox yaxşı bilən idmançıdır və Mirko Krakop Filipovic Aleksandr Yemelyanenkonun təcrübəsiz vaxtlarında onu məğlubiyyətə uğradı. 1981-ci ilin avqust ayında anadan olub. Aleksandr Yemelyanenko, 29 yaşı var. Fyodor Yemelyanenko, əfsanəvi idmançının qardaşı Fyodor Yemelyanenko'nun qardaşıdır. Chuck Norris'in də bildiyinə görə Fyodor Yemelyanenko dünyanın ən güclü döyüşçüsüdür. Lakin Fyodor Yemelyanenko özü də bildirib ki, dünyada ən güclü idmanç, ən güclü döyüşçü məhz Aleksandr Yemelyanenko'dır. Öz qardaşını hamıdan güclü sayır. Bu vaxta qədər onlar döyüş keçirməyiblər. Aleksandr Yemelyanenko hər döyüş sambosu üzrə 3 qat dünya çempionudur. Bundan əlavə həmin növdə Rusiya çempionudur. Staryaskov rayonunda, Belqrad vilayətinin Staryaskov rayonunda anadan olub, hazırda Sankt-Peterburqda yaşayır. Qeyd edim ki, çox nadir bir hobbisi var bu idmançının. Əlbəttə ki, tatuajlardan başqa bu hobbi onun ayı ovunu sevməsidir. Özü şəxsən, yəni tüfəngsiz ayı ovlama xoşlayır, sadəcə olaraq yalnız bıçaqla. Artıq bir dəfə belə bir ova gedib, lakin bundan sonra onu bu hobbidən, yəni bu ovdan və ayı ovundan məhz həyat yoldaşı çəkildirib. Lakin ilk ovu, ilk və hələlik son ovu çox uğurlu alınıb. Daha bir qardaşı var, İvan Yemelyanenko, o da idmançıdır. Lakin nə Fyodora, nə də Aleksandra məşğulluğuna görə çata bilməz. Bir tərəfdən qeyd edək ki, hələ gəncdir, 21 yaşı var İvan Yemelyanenko. İlk dəqiqələrdən üstünlük Aleksandr Yemelyanenko tərəfindədir. Rəqib yerə yıxılıb. Qeyd edim ki, çox güclü pançırdı. Miodrag Petković qazandığı qələbələrin çoxu nokautlu olub. Lakin daha yaşlı idmançıdır və
olabilsin ki daha tez yorulduğunun şahidi olacağı biz Miodrag Petković'in. Həkimlərin indi müdaxiləsinə ehtiyac var. Miodrag Petković'ə həkimlər yardım göstərirlər. Aleksandr Yemelyanenko ekran arzulu bu idmançını gördünüz. Bir qədər əvvəl hər iki idmançını çəksi demək olar ki, eynidir. 115 kilogram çəkiyor. Miodrag Petković malikdir və onun rəqibi Aleksandr Yemelyanenko 1 kilogram cəmi yüngüldür. 114 kilogram çəkisi var. Aleksandr Yemelyanenko. Fasilə var hələ ki döyüşdə. Bu fasilə Miodrag Petković'ə göstərilən yardımı görədir. Artıq fasilə geridə qalıb və indi yenidən eyni ssenari ilə bir görüşü izləyirik. Aleksandr Yemelyanenko, Miodrag Petković və döyüşün referisi görüşü başa çatdırır.